Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Sülh sazişinin imzalanması haqqında danışmaq asandır, indi gündəmdə olan mövzudur deyə bu xüsusda xeyli mövqelər dərc edilir. Reallıq isə təəssüf ki, o adamların yazdıqları kimi deyil. Tezliklə belə bir sazişin imzalanacağı haqqında danışanların optimizmi sevindirir, amma Ermənistanda da bu barədə çox danışılır. Həm Paşinyan tərəfdarlar, həm onun əleyhdarları saziş haqqında öz mənafelərinə uyğun şərtlər verirlər. Bəs sülhü şərtləndirən nələr var? İki ölkə rəhbərliyinin artan təmasları, intensivləşən görüşləri, İşçi qruplarının yaradılması haqqında razılaşmalar ümid verir, amma qarşıda hələ uzun bir yol olduğunu bilməyimizə də fayda var. Sülh sazişi sadə bir sənəd deyil, üstəlik ortada tarixi bir düşmənçilik, Xocalı soyqırımı, son 30 illik erməni işğalı və 44 günlük vətən müharibəsi varsa, müəyyənləşməyən, həllini gözləyən o qədər məsələlər var ki, bunları oturub danışmaq, razılaşdırmaq uzun illər apara bilər. Sərhədlərin delimitasiya və demarkasiyası sözün özü qədər qəliz məsələdir. Rusiyanın təklif etdiyi xəritələr hələ tərəflərin onunla asanlıqla razılaşacağı anlamına gəlmir, millimetr söhbəti gedəcək bu məsələdə. Hələ Gürcüstanla da bu məsələdə razılıq bitməyib. Nazir müavinimiz Xələf Xələfovun az qala 20 illik fəaliyyəti ancaq bu sərhədlə bağlı komissiyadan keçib, amma hələ də son nöqtəyə gəlib çatmayıblar. Əlbəttə Gürcüstanla Ermənistanı müqayisə etmək olmaz. Bakı və Tiflis bir-birinin ərazi bütövlüyünü tanıyıb, amma Ermənistanla əsas şərtlər həll olunmadan sülh sazişi imzalana bilməz.